İllər keçsə də problemlər dəyişmir vətəndaşların şikayəti kimi. Eyni və yaxud da bənzər şikayətlər Sabirabad rayonunda qalmaqdadır. Sabirabad rayon Qardaşkənd kənd sakinləri redaksiyamıza bildirirlər ki, kəndlərinin adı Qardaşkənd olsa da rayon rəhbərliyi kənd sakinləri ilə qardaşlıq etmir. Əksinə bu kəndi unudublar. Kənd sakinləri onu da bildirirlər ki, kəndin daxili və kəndlə rayon arasında olan əsas yol bərbad gündədir. Yağış yağsa övladlarımız dərsə bizlər də evdən çıxıb işə gedə bilmirik. Sabirabad rayon Qardaşkənd sakinlərini dinləyək. Qardaşkənd sakinləri. Bax, gördüyünüz bu qaydada bu yollarımız düzdür. Yağış yağanda, dünənki yağan yağışdır. Gördüyünüz qaydada bu yollarımız düzdür. Hayş edən adəti qurumlar var. Bizə bir ələd qısın. O, uşaqlarımız məktəbə gedib gələmir. Nəvələrimiz var. Valla, sapaq nədəmələ gəlmişik bu məktəbə gedib. Üst baş hamısı gələndən sonra yaman gündür. Özümüzün xeyrimiz var, şərimiz var. Bunu necə eləmək lazımdır? Nə təriyyət ki, bax, yollarımızı bir bərpaya salsınlar. Sen kendisi, kardeş, magazin gidiyoruz, markete gidiyoruz, un aldık, çörek aldık, gidip gelebilmiyoruz. Biz kan yağış yağan kimi düzeden parçaya batırıq. Yani yol da göz qabağındadır. Bu Qardaşkənd sakini. Bu gördüğünüz bu yol Hacıbəbir Qardaşkənd ərazisidir. Ortak işlenen yoldur. Buradan uşaqlar məktəbə gedir, gedib gelebilmiyoruz. Dünəndən bugünkü saat 6-yacan yağan yağış yağmalar var. O yağmalarda uşaqlar evə gəlir, bir sabun, paraşok arvatlar çatdıra bilmir. Buna xahiş eləyirik, bir əncam çəkilsin. Bizim bu yol bərpa halındadır. Neçə illərdir bizim yollar belədir. Xahiş eləyirik, bir, mən də bir sakin kimi bu yollar remont olunsun. Neçə vaxtdan belədir. Bu Hacıbəbir Qardaşkənd yoludur. Hələ irəlidə bir dənə də yağma var, vaxt keçmir onu. Bafşir keçmiyor. Yol bərbağ. Yani illerdir böyle. Güzel, çoktan önce. İki tane kendin ortak yoludur. Pasan işlenen yoldur. Məktəbli gedir. Buradan marşrut gəlir, marşruta gidiyor. Uşaqlar məktəbə gedirlər, gəlirlər. Ayağ baş, püş gündə. Palçı, her yer su. Karşı görür, iki maşın girebilir gəlsin oraya. En azından yağmalar da olsun.